Mənim yaxşı yadımda ki, atam deyərdi ki, evə girirdilər, qadınlara, qocalara, uşaqlara, heç kəsə rəhm eləmirlər. Qaçıb özünü, canını qurtarmaq istəyən qadınları, hamilə qadınları, xəncərlə vətnlər uşaqları, uşağı öldürürdülər, onları məhv eləyirdilər. Ermənilərin azərbaycanlılara qarşı törətdikləri 1918-ci il soyqırımı əvvəlki illərdən fərqli olaraq daha geniş miqyasda törədilib. Erməni daşnaqları Naxçıvanda təkcə Gilançay və Əlincəçay vadilərində 62 kəndi viran qoyub, əhalini amansızlıqla qətlə yetiriblər. Culfa rayonunun Yacı kəndində isə misli görünməmiş vəhşiliklər törədilib. Həmin qanlı faciələri gözü ilə görən şahidlər artıq dünyalarını dəyişib. Lakin hadisələri nəql etdikləri doğmaları Yacı soyqırımını elə şahidləri də ürək yanğısı ilə xatırlayırlar. Mənim əmim, yəni atamın əmisi, Erməni soyqırımının qurbanı oldu. Onun bütün ailəsində ermənilər məhv elədilər. Yəni, Yacı kəndində ürəyinə yara dəyməyən, qəlbinə xəncər batırmayan, ermənilər tərəfindən batırılmayan adam qalmadı. O bizim heç vaxt yadımızdan çıxmaq, heç vaxt biz o xatirələri unutmalıq. Bu Yacı kəndinin yaxınlığında Aza kəndi var. Oradakı adamları, atam deyərdi ki, oradakı adamları samavarı arxalarına çatıb ağaca bağladılar, içində odun töküb, qaynar su ilə tədricə qıza-qıza yandırdılar onları, məhvələrlər. Yacıda elə bir ailə yoxdur ki, soyqırımının izləri görünməsin. Kiminin doğması dövrün qurbanı olub, kimi də aldığı yaraları dünyasını dəyişən günə dək bədənində faciənin bir əlaməti olaraq daşıyıb. Bir çox ailədən nişanə belə qalmayıb. Həmin qanlı günlərin şahidlərindən biri də Yacı kənd sakini Yasəmən Süleymanov olub. Hadisələr baş verəndə onun 7 yaş var idi. 1990-cı illərdə dünyasını dəyişən Yasəmən Süleymanovanın yaşadıqlarını gəlini Rübabə Bayramova ürək ağrısı ilə danışır. Onda gördüm, bu yandan deyir, bir erməni çıxdı, biri atdan düşdü, biri də onun yanındadır. Mən başımın tükündən yapışdı, uzun saçlarım var. Dedi, bu yaramaz, bu türkə yaramaz. Belə deyək, qılınc adı ilə vırdı, bilmirəm qılıncı idi, bilmirəm nə idi. Vırdı, qolum birdən ora turlandı. Sağ qalmaq üçün Yasəmən ölülərin arasında gizlənir. Bacılarının aqibəti isə fərqli olur. Kimi Arazın sularına qərq olur, kimi düşmən gülləsinə tuş gəlir. Bacısı Gülxanım oğlu Məhəmmədlə Arazın kənarında həlak olublar. Boylu idi özü də. Deyir, gördüm, qarnın kəsiblə, uşaqlar, cüt uşaq var qarnında. Onların ikisi də düşüb yerə. Ancaq insafsız o ölünü süngüləmişdi. Ana qarnından çıxan uşağı süngüləmişdi. Andrankin quldur dəstələri Araz çayının sahilindəki 4000-ə yaxın əhalisi olan Yacı kəndini yerlə yeksan etdi. Kəndin 2500 sakini amansızlıqla qətlə yetirildi. Araz çayı isə bütün bu hadisələrə şahidlik edirdi. Sakinlərin dediyinə görə həmin vaxt yaz fəsli olduğundan çayın suyu da gür olub. Erməni vəhşilərinin əlindən sağ qurtaran uşaq, qadın və yaşlılar İrana qaçmaq üçün Araz çayını keçərkən suya qərq oldular. İndi də həmin dövrdə doğranmış Araz yarmalarında, yarma biz sahildə olan torpaq sahələ, uca torpaq sahələrində gedirik. Onlarda çoxlu soyqırım qurbanlarının qabırqalarına, kəllə sümüyünə, ayaq sümüyünə, digər bədən üzvlərinə rast gələ bilir, sümükləri görürük. Onlar gördükcə gətirib qəbristanlıqda dəfn edirik. Yəni, ermənilərin indi də həmən o soyqırımdan nişanələri qalır Araz sahillərində. Çünki onlar Araz sahillərində bütün əhalini, uşaqdan tutmuş, böyüyə, böyüdən tutmuş, kişiyə qədər, qoca, qadın, hamısını qırıb, töküb, məhv edirik. Onları biz şahidiyik, öz gözlərimizin Araz qırağında görmüşük. O vaxt Nüvədi kəndinin yaşlı əhalisinin yaxşı xatırladığı bir fakt Yacı faciəsinin miqyasını sübut edir. Belə ki, Andranikin quldur dəstəsinin qətl edərək Araz çayını töktüyü yaycılıların cəsədlərini Nüvədililər çaydan çıxararaq dəfn ediblər. Meyitlərin sayı o qədər çox olub ki, böyük bir qəbirsanlıq yaranıb. Vurdular, 1000 qıçın yaraladılar, qan getdi, 1000 getdi. Ölülər çətdilər, 1000 üstünə qaçdılar İrana. Axşam çağına da az qalırdı. Mənim nənəm həylə, xalamı öldürdülər, qarnında uşaq boyunda, uşağı çıxartdılar, deyə qarnını yardılar, uşağı çıxartdılar. Özünü də atdılar Araza uşağın. Heç qəbri zadda yoxdur indi o.
Adı Safiye idi. Burada bir tane həkim var idi, deməni bilmirdiler. İrməni idi da, Culfada işləyirdi. Adı görüm nə idi, ay Allah, o İrməni mama doktorunun. Qarapetiyon. Neçə-neçə deməni uşağı öldürüb, xəbərimiz yox. Deməni olur, olandan sonra göbəyini qəpək qoyur, bağlayır. Uşaq sızıldıyır, sızıldıyır, ağlayır, bir 40 gün qalır, 40 gün sonra ölür. Bə bu uşağa nə oldu? Deyir, mən soxsalama çıxartmışam da orada, nə bilim nə oldu? Deməni qəpək basır, göbəyini bağlayır, uşaqlar ölür. Ya iynəni batırır burasına, uşaqlar ölür. Nə qədər erməni doktoru uşaq qırıb. Bizim nə qəbərim? Ürək ayna kimi bir Məhəmməd ümməti əli şey açıq da bizim qiyarıq əli şey ya. Bütün olan uşaqlar ölürdü. Qarapetiyan vaxtında kim, hangi uşaq oldu, öldü. Bura yaycıların hər il üz tutduğu, ziyarət etdiyi bir ocaqdır. 2007-ci ildə gördüyünüz abidə soyqırım qurbanlarının xatirəsinə ucaldılıb və bu abidə gələcək nəsillər üçün bir yaddaşdır. ...44 günlük vətən müharibəsi və 23 saatlik lokal antiterror tədbirləri ilə ordumuz şanlı qələbə qazanaraq ərazi bütövlüyümüzü, suverenliyimizi bərpa etdi. Bugün artıq soyqırımı qurbanlarının və bütün şəhidlərimizin ruhu şaddır. Qisas qiyamətə qalmadı. Şanlı ordumuz var olduqca müstəqilliyimiz də əbədi olacaq və xalqımız bir daha bu cür ağır faciələri yaşamayacaq. İlham Vəliyev, Ağali Rəhimov, İlqar Məhərrəmov, NTV Xəbər.